Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sabahınız xeyirlər, xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində köhnə Yevlax avtovazalına yaxın, yəni Şans tibb mərkəzinin arxasında 4 mərtəbəli binanın 2-ci mərtəbəsində 2 otaqlı mənzil satılır. Qiyməti 55 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda deməli böyük otağı görürsünüz. Gördüyünüz kimi deməli balkonu otağa birləşdirilib. Balkonu həqiqətən böyükdür. Evin təmirini necə görürsünüz? Bu cürdə var. İndi isə 2-ci otağa keçirəm. Deməli bu bina Bangkok-Bakuya yaxın bir ərazidir. Bundan başqa National Police-də çox yaxınlıqda yerləşir. Bura isə 2-ci otaqdır. Bax, qiymətin belə bir 2 otaqlı mənzilin 55 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Yenidən deməli 2-ci otağını göstərirəm. Çox yaxınlıqdan deməli bir neçə ədəd marşrutlar işləyir. Bundan başqa 28 və 30 nümrəli orta məktəblərdə yaxınlıqda yerləşir. Bura isə mətbəğidir. Bax, yenə təkrar edirəm. Deməli, təmirini necə görürsünüz? Bu cürdə var. 2 otaqlı mənzildir. Sənədi çıxarışdır. Yəni, asan xidmətdə alıq satqa gedən sənəddir. 4 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Qapısı dəmirdir. Hamamı gördüyünüz kimi, deməli, təmirlidir. Bitimin mütqədir istilik sistemi. Qiyməti 55 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.